Prezident İlham Əliyev deyib ki, Azərbaycan indi yaşıl enerjinin təşviqinə və tətbiqinə yönəlib. Bir neçə ildən sonra ölkə hətta Avropaya enerji satışını belə həyata keçirəcək. Və nə qədər qəribə olsa da, bunun nəticəsində ixrac olunan qazın ümumi həcmində də artım qeydə alına bilər. Bu perspektivdir. Azərbaycan isə həm də nəqliyyat şəbəkəsinin vacib məntəqəsinə çevrilir. Düzdür, bütün yollar Romaya aparır. Amma Romaya gedən yol Azərbaycandan keçir. Biz Zəngəzur dəhlizinin fəaliyyətinə start vermək istəyirik. Bu da yalnız yüklər üçün deyil, elektrik enerjisi üçün mühüm ixrac marşrutu ola bilər. Biz işlərə başlamışıq və bu istiqamətdə investisiya ilə bağlı artıq praktiki addımlar atırıq. Beləliklə, hər bir məsələdə şaxələndirmə vacibdir. Bu səbəbdən vaxtilə Azərbaycanın etibarlı tranzit ölkəsi kimi potensialını düzgün qiymətləndirməyənlər fikirlərini dəyişəcəklər. Biz artıq müəyyən ehyamlar görürük və biz buna hazırıq. Biz köməyə ehtiyacı olan hər kəsə yardım etməyə hazırıq. Bunun üçün bizdə siyasi iradə var. Hər zaman bizim siyasətimiz körpülər qurmaqdan və əməkdaşlığı gücləndirməkdən ibarət olub. Bundan əlavə biz zəruri infrastruktura malikik, yeni dəniz limanı, bütün istiqamətlərlə bizi birləşdirən dəmir yolu, avtomobil yolları və hava limanları. Hazırda azad olunmuş ərazilərdə 3 yeni hava limanının inşası davam edir ki, onlardan biri artıq istifadəyə verilib. Beləliklə, Azərbaycan 9 beynəlxalq hava limanına sahib olacaq. Nəhayət, ölkəmizin coğrafi yerləşməsi, yəni neft və qaz sayəsində əməkdaşlıqla bağlı planlar qurarkən Azərbaycanın tranzit potensialı nəzərə alınmalıdır. Burada söylədiklərim beynəlxalq tərəfdaşlarımız üçün də önəmlidir. Burada SOCAR və BIP arasında strateji tərəfdaşlığı xüsusi vurğulamaq istərdim. Bizim üçün neft və qaz sayəsində BP strateji tərəfdaş və aparıcı investordur. Və mən çox məmnunam ki, BP bərpa olunan enerji sayəsində maraq göstərir. Hazırda SOCAR və BP azad olunmuş Cəbrayıl rayonunda 200 megavatdan artıq gücə malik elektrik enerjisi stansiyasının inşasını müzakirə edir və ümid edirəm ki, tezliklə yaxşı nəticələr olacaq.